Gördüyünüz kırmızı qaşların qənimi məndən, növbəti möhtəşəm nəticə. Xanıma məncə çox yaraşdı. Xanımın üzündə olan təbəssümlə də yəqin ki bunu hiss edirsiniz. Gözəl təbəssümə sahib olmaq istəyən xanımlar, hər birinizin yolunu gözləyirəm. Ne gelecekse başa.
Doğru olabilirim, gördüklerim bir malumatım yok. Biliyorum demedim sen de her kaza gibi ani. Hasar büyük kalbim gidiyor elinden aşım yani. Uzun boyumdan mı, serin suyumdan mı, zamansız olmadan.